Salam hörmətli izləyicilərimiz, Milli TV kanalında hoş gördük sizləri. Öncədən kanalımızı like edib, abunə olmanızı unutmayın ki, hər gün sizlərə yeni xəbərlər göndərək. İndi isə keçək xəbər başlığına. Azərbaycan ordusunun əməliyyatları Ermənistan hərbiçilərində psixoloji gərginliklər yaradıb. Ermənistanda siyasi rəhbərlik və hərbi komandanlıq arasında gərginlik döyüşlərin ilk günündən bəllidir. Bunu trendə açıqlamasında hərbi siyasi icmalçı Ramil Məmmədli deyil. O bildirib ki, belə bir vəziyyətdə artıq Ermənistan ordusunda hər hansı bir nizam-intizam və effektiv döyüş ruhunun olmayacağı məlum edir. Düşmən ordusunda aşağı səviyyəli döyüş ruhunun olmasının bir neçə səbəbi var. Birincisi, artıq Ermənistanda erməni əhalisi məsələnin bir dəfəlik həll olunmasını istəyir. Ona görə də hərbi xidmətdən qaçırlar. Ermənistan əhalisinin artıq 30% ölkədən qaçıb. Əhali müharibənin ilk həftəsində məğlubiyyəti dadmağa başladı. Ermənistan rəhbərliyi döyüşlərdə Azərbaycan ordusunun uğurlarını nə qədər gizli saxlasa da, artıq hər şey əhaliyə məlum oldu. Bir həftədən sonra Qarabağdakı separatçılar ərazini tərk etməyə başladılar. Ermənistanda da bu hava mövcuddur. Ekspertin sözlərinə görə, Ermənistan xalqı bilir ki, bu ərazilər artıq Azərbaycanındır və Azərbaycan bu əraziləri geri alacaq. Ermənistanın ən tanınmış şəxsləri artıq bunu bilir və vəziyyətin gərgin olduğunu anlayır. Hətta Qarabağın deyil, Ermənistanın təhlükəsizliyinin təmin olunması ilə bağlı çağırışlar edirlər. Ötən gün Ermənistan Müdafiə Nazirliyi də əraziləri itirdikləri ilə bağlı məlumatları açıqlayıb. Bununla bağlı xəritəni də təqdim ediblər. Azərbaycan ordusu hər gün vacib strateji yüksəklikləri işğaldan azad edir. Ermənistan artıq bu məğlubiyyətlə barışmaq məcburiyyətindədir. Başqa çıxış yolları qalmayıb. Strateji, taktik, hərbi siyasi psixoloji istiqamətlərdə belə Ermənistan dövləti artıq məğlub olub. Bunu etiraf etmək onlar üçün ən doğru yoldur. Azərbaycan ordusunun bölgənin dərinliklərində düşmənə qarşı apardıqları hərbi əməliyyatlar artıq Ermənistan ordusunun şəxsi heyətində psixoloji gərginliklər yaradır. Ermənistan artıq dərk edir ki, Azərbaycan ordusunun qarşısında acizdir. Hörmətli izləyicilərimiz, növbəti dəfə sizlərə müzəffər ordumuzun qələbə xəbərini çatdırmaq ümidi ilə. Var olsun Ali Baş Komandanımız, yaşasın şanlı ordumuz, Qarabağ Azərbaycandır.